Alınca handevarında bir nefer de başpapağlık almamalıdır. Başpapağlık almamalıdır. Başpapağlık almamalıdır. Başpapağlık almamalıdır. Kafir Fezlullah tiketçi olmalıdır. Tiketçi olmalıdır. Tiketçi olmalıdır. Tiketçi olmalıdır. Başla. Başlayın. Çağırdım, tapşırım ki o iblisi Nesimini Herufi ocağında idam edeyim, Bakü'de. Koy ebedi ders olsun. Emin ol Şahlar Şahı. Kocalıb Teymur, sinirleri xəstədir. Varislərinin arasında birlik yoxdur. Azərbaycanın xilasına çox qalmayıb şair. Başsız bədəni xilas eləyəcəksən? Mən fəzildən keçdim. Səni saxladım. Sən əvəz elərsən onu. Gedirəm. Vətəndə mənim muradım asil olmadı. Dayan! Nizamidən sonra bizim ikinci belə şairimiz olmayıb. Sənin divanın bir orduya bərabərdir. Qal, kömək elə! Ala bilmərəm şah! Nə üçün axı? Çünkü divanın bir orduya beraberdi. Sen ikinci ordu istemirsen. Fəzli öz taxtına kurban verdi. Müridlerin kanını su yerine axıttın. Qulluq eləyə bilmərəm mən sənə şah. Mənə yox. Sən Azərbaycana gərəksən. Bəşəriyyətə gərəyəm mən. Əlvida.